بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين، على سيدنا نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. Birincisi, əziz qardaşlarım, ilk öncə özümə, sonrasında hər birinizə uca və böyük olan Rəbbimizdən haqq təqvası ilə qorxmağı nəsib edirəm. Allah Taala'ya sonsuz sayda həm sənalar olsun ki, Rəbbimiz yəni bu cür toplanıb Allah Taala'nı xatırlamağı, həmçin Allah Rasulü Muhammed sallallahu aleyhi ve sellemi zikr etməyi bizlərə nəsib edib. Bu nemətə görə Allah Taala'ya sonsuz sayda həm sənalar olsun. Dua edirəm ki, Rəbbimiz bu məclisimizi xeyirli, faydalı və bərəkətli məclislərdən etsin. Və bizləri də bu məclisdən faydalan qullarına etsin. Elhamdülillah. Allah Subhanahu taala üzərimizdə olan nemətləri çoxdur. Necə ki Allah taala buyurur ki, o nemətləri əgər saymaq istəsəniz, sayıb qurtara bilməzsiniz. İnsan Allah taala tərəfindən ona nə bəxş olunubsa, hər bir anına görə, hər bir addımına görə Allah Taala'ya daima həmd sənalar etməlidir. Və insan nə qədər şükür edəcəksə, Allah Taala da o nemətləri artıracaq. Yox, nankorluq olacaqsa, onda Allah Taala buyurur ki, Allahın cəzası da, əzabı da şiddətli olacaq. Necə ki, bilirsiniz ki, Allah Rasulü Cəbrail əleyhissalamın hədisində Cəbrail əleyhissalam Allah Rasulundan İmanın dayaqları barəsində soruşur. Və imanın dayaqları barəsində soruşanda Allah Rasulü ona cavab verir ki, Allaha, onun mələklərinə, kitablara, peyğəmbərlərinə, axirətə və sonuncu deyir ki, qəza və qədərə iman etməkdir. Qəza və qədər İslam dinində ən mühüm olan mövzulardan biridir və ən ağır olan məsələlərdən biridir. Çünki İslam ümmətinə baxsanız, görərsiniz ki, insanların, yəni müsəlmanların əksərinin azmalarına səbəb məhz bu mövzular olub, qəza və qədər mövzusu, yaxud da Allahın isimləri, sifətləri barəsində olan məsələlərdə çoxlu məhzəblərin və yaxud təriqətlərin yaranmasına səbəb olub. Məsələn, qədərlər niyə görə deyil? Məhz Allahın qəza və qədər məsələsində insanlar nədir? Düzgün başa düşmədiklərinə görə onlara bu cür ad verilib, qədərlər. Və yaxud da Allahın isimləri olsun, və yaxud da Allahın sifətləri barəsində mövzularda olsun. Görürsünüz ki, əhl-i sünnətə nə qədər məhzəb təriqət varsa, hamısı bu məsələdə müxalifdir. Hamısı bu məsələdə müxalifdirlər. Və məsələləri düzgün şəkildə başa düşmədiklərinə görə, Quran və sünnəyə qayıtmadıqlarına görə. Çünki bu məsələlər elə bir məsələdir ki, mütləqdir ki, dəlillə olmalıdır. Quran və Allah Rasulünün hədisləri. Allah Rasulü nə buyurub bu barədə? Və qəza və qədər isə mövzusu. Qəza və qədərə iman gətirmək, qəza və qədərə inanmaq, müsəlmanın həyatında olduqca böyük faydası var. Əgər kim ki, bu məsələni doğru düzgün şəkildə başa düşəcək, qavrayacaqsa. İstənilən bir məsələdə, istənilən bir sahədə qəza və qədəri, əgər sən doğru düzgün şəkildə başa düşəcəksənsə, sənin üçün yaşamaq da asandır, rahat olacaq. Sənin başına gələn imtihanlarda, sınaqlarda, həmçin xoş anında, sevinc günündə də hər bir şeyin Allahın qədəri ilə və sənin üçün təqdir etdiyinə razı olacaqsın. İnsanların bu günləri Allaha qarşı üsyan etmələri, Allaha qarşı danışmaları, yaxud da görürsən kimsə yaxınını itirir, etiraz edir Allaha və yaxud da görürsən kimsə malını, mülkünü itirir, bankrot olur, etiraz etmir. Hamısı səbəb nədir? Səbəb odur ki, insanlar Allahın qədərini və qəzasını doğru düzgün şəkildə başa düşmürlər. Ona görə. Düzgün şəkildə anlayan isə o biləcək ki, hər bir şey Allah Taala'nın yazdığı ilədir. Yəni, Allahın yazdığının artıq onsuz da mən heç bir şey əldə edə bilmərəm. Və Allah Taala mənim başıma nə gəlibsə Allah tərəfindən, Allah Taala tərəfindən mənim başıma nə gəlibsə, deməli, bunda mənim üçün xeyir var. Və faydaları barəsində danışıblar alimlər. Məhz qəza və qədər iman etməyin insanın, müsəlmanın həyatında olan faydası nədir? Birincisi, deyiblər ki, insanın razılıq əldə etməsi, yəqinliyi yəqinliyə çatması. Necə ki, Allah Taala buyurur ki, dəyərli qardaşlarım, Təğabun surəsində Allahın izni olmadıqca heç kəsə heç bir müsibət üz verməz.
kim Allaha iman gətirsə, Allah onun qəlbini haqqa yönəldər və o dünyada baş verən hər bir şeyin Allahın qədəri ilə, izni ilə olduğunu bilər. Subhanallah, ayətə baxın. Yəni, Allah Taala buyurur ki, Allaha qəlbi ilə iman gətirdin və o insan dünyada baş verən hər bir şeyin Allahın qədəri ilə baş verdi və izni ilə olduğunu bilər. Allah Subhanallah, Taala hər şeyi biləndir. Ömər radiyallahu anhu deyərdi ki, Osman, sözü baxın, deyir ki, sevmiş olduğum və yaxud da sevməmiş olduğum şeyə görə sevmiş hər hansı bir şeyi sevirəmsə, yaxud da hər hansı bir xoşlamadığım bir şeydirsə, o şeylərə deyir, əhəmiyyət vermirəm. Nə üçün? Çünki mən xeyrin sevdiyimdə, yoxsa sevmədiyimdə olduğunu deyir, bilmirəm. Ola bilər ki, bizim üçün elə bir şeylər olsun ki, biz o məsələdə həmin o şeyi özümüzə xeyir bilək. Necə ki, Allah Taala buyurur ki, elə şeylər var ki, siz orada özünüz üçün xeyir görürsünüz. Amma əksinə Allah Taala nə deyir? Orada sizin ziyanınız var. Və yaxud da insan elə düşünür ki, o ziyanlı bir şeydir. Amma əksinə Allah Taala sənin üçün orada nə qoyub? Xeyir qoyub. Allah Taala sənin üçün orada xeyir qoyub. Və sonra Həsən Əl-Basri rahimehullah deyərdi ki, yəni baş verəcək xoşlamadığınız şeyləri və həmçinin də bəlaları deyir, pis görməyindir. Nə qədər deyir, xoşlamadığınız şeylər vardır ki, insanın deyir, qurtuluşu ondadır. Və deyir, nə qədər də həmçinin əksinə, və sonra deyir ki, elə şeylər var ki, yaxşı gördüyünüz işlər vardır, əksinə deyir, həlakınız deyir, elə oradadır. Həlakınız deyir, oradadır. Görürsən ki, insan hər hansı bir ticarə bir məsələ qurur. Bilir ki, qarşıda onu plan qədər qazanc var, qazanc əldə eləyəcək. Amma Allah Subhanahu Taala'nın təqdirində, Allah Taala'nın qədərində Allah Taala yazıb ki, o şeylər sənə nəsib olmayacaq. Yəni sən insan düşünür ki, plan işi görəcəm, məsəl üçün 1000 manat pul qazanacağam. Lakin o işə bir addım qalmış, Allah Taala elə eləyir ki, sənin o işin alınmır. İnsan oturur, məyus olur, peşman olur, ay, niyə alınmadı, axı, mən bu qədər əziyyət çəkdim, hər bir şey səbəbləri götürdüm, filan, filan, filan. Nə qədər olub ki, qardaşlarım, insan o şeyi əldə eləyib, o malı, o dövləti, o mal dövlət onun azdırmağına səbəb olur. O mal dövlət onun azmağına səbəb olur. Ona görə də, əgər Allah Taala son anda səni o şeydən döndərdisə, Müsəlman bu şeyə görə razı qalmalıdır. Və Allah Taala həmd etməlidir ki, Allah Taala o şeydən onu uzaqlaşır. Deməli, xeyir ondadır. Ola bilər ki, sən o qazancı əldə etsəydin, nə qədər böyük bir fitnələrin sənin üzərinə gəldiyini görərdin. Həmçinin də İbn Kəsir rahimehullah deyir ki, müsibətə düçar olan adam bilir ki, bu Allahın qəza və qədəri ilədir. Ona səbr edir. Allahın qədərinə təslim olur və Allah da onun qəlbini hidayətə yönəldir. Qəlbində yəqinlik, dünyada itirdiklərinə görə itirdiklərinin daha yaxşısını Allah Taala ona bəxş edir. İkincisi, qəza və qədərə iman etməyin faydalarından insanın nəfsinin rahatlığı və insanın qəlbinin sakit olmasıdır, mutmain olmasıdır. Deyir ki, nə vaxt ki, insan bilsə ki, baş verən şeylər Allah Taalanın təqdiri ilədir və baş verən şeylər mütləq olmalı idi, onda nəfsi rahatlıq tapar və qəlbi sakitləşər. Rəbbinin qəzası ilə, yəni qədəri ilə razılaşar və qədərə iman etdikdən daha xoş və gözəl bir həyatı olan kimsə olmaz. Əgər sən səbəblərdən istifadə edərək xoşuna gəlməyən bir şey baş verərsə və əgər Allaha inanırsansa, xoşlamadığın bir şeyin baş verməsinə görə Allah-u Teala'ya təslim olursan. Sonra deyilir ki, onun təqdir etdiyi ilə razı qalırsan. Allahın təqdir etdiyi də elə budur. Əgər Allah belə yazıbsa, onun başqa bir hala düşməsi mümkün deyildir. Yəni, Allah subhanahu taala bu şeyi sənin üçün təqdir edibsə, deməli, sənin üçün xeyir bundadır. Bundan başqası isə sənin üçün nədir? Necə deyilir ki, əgər Allah belə yazıbsa, onun başqa bir hala düşməsi mümkün deyildir. Buna insan iman gətirərsə, o müsəlmə, o kimsə rahatlıq tapar.
əgər bu Allahın mənə yazdığıdırsa və mən də Allahın bəndəsiyəm və Allahın mülküyəmsə, Allah da öz bəndəsinə və mülkünə istədiyini edə bilər. İstədiyini edə bilər. Ona görə insan başına nə gəlirsə, istər yaxınlarını itirsin, ən sevdiyi bir kimsəni itirsin, malını, dövlətini əldən geçsin və yaxud da Allah Taala ona özünə elə bir xəstəlik göndərsin. İnsan bütün bunları səbr edir və qəlbi də rahat olur və bilir ki, o Allah Taalanın quludur, Allahın mülküdür və Allah Subhanahu Taala da istədiyini edir ona. Deməli, xeyir də bundadır, fayda da bundadır. Və əgər, deyir, deməli, bununla o insanın qəlbi rahatlıq tapardır. Heç bir kədər hissi də keçirməzdir. Və necə ki, gəlib ki, Abu Hurayra radiyallahu anhdan hədisdə ki, Allah Rasulü buyurur ki, Allah deyir, kimə xeyir istəyərsə, o bəndəsini imtihanlara məruz qoyardır. O bəndəsini imtihana məruz qoyar, əgər Allah Taala sənə xeyir diləyirsə. Və başqa bir rəvayətdə gəlib ki, hədisdə ki, Allah Rasulü buyurur ki, mükafatın böyüklüyü, insanın alacağı mükafatın böyüklüyü. Onun başına gələn o imtihanların, o sınaqların böyüklüyünə görədir. Ona görə də ən çox imtihan, ən çox sınaqlar peyğəmbərlərin başlarına gəlir. Peyğəmbərlər o sınaqlardan keçiblər. Əyyub əleyhissalamı xatırlayın. Allah Subhanahu taala onun bədəninə elə bir xəstəlik göndərdi. İnsanlar ondan uzaqlaşdırdı. Övladlarını əlindən aldı. Lakin Əyyub əleyhissalam həmişə insanlar, müsəlmanlar onu səbirdə və şükürdə misal gətirirlər. Səbirdə və şükürdə misal gətirdi. Elə bir hala gəlib çatmışdı ki, Əyyub əleyhissalam insanlar hamısı ondan uzaqlaşmışdı. Bir dənə yoldaşı idi, gəlirdi, yeməyini verirdi, çıxırdı, gedirdi. Nə təsəvvür edin, o dərəcə. Lakin səbir etdiyinə görə, Allah Taala şükür etdiyinə görə Rəbbi onun övladlarını da düzdür, burada alimlər qeyd edirlər ki, Allah Taala ona yenidən övlad bəxş edir və həmçin varını, dövlətini, mülkünü də ona geri qaytarır. Və həmçin də Muhammed sallallahu aleyhi ve sellem, baxın, sağlığında ikə, yəni 6 dənə övladını itirmişdir. Bizdə bir insan bir övladını itirəndə görürsən ki, Allaha qarşı nələr danışır. Amma Allah Rasulü 6 dənə övladını özü həyatda ikən itirmişdi. Bir dənə Fatimə radiyallahu anhidir, o da ki, 6 ay sonra dünyasını dəyişir. Lakin insanlara həmişə səbri tövsiyə edər və Allahın qədəri ilə razı qalmağı tövsiyə edər. Və deyərdir ki, bu Allah-u Teala'nın qədəridir, Allah-u Teala vermişdi və istədiyi də vaxt aldı. Və sonra burada qeyd edir ki, deyir ki, əgər insandır qədərə iman gətirməzsə, onun səbir etməsi də mümkün olmaz. Səbir etməyi də çətin olacaq. Baxır o insanlara ki, onlar qədərə inanmırlar. Başlarına bir müsibət gəldikdə səbir etməyib, özlərinə müəyyən bir əziyyət verirlər. Və yaxud da özlərini görsən, elə insan olur ki, özünü öldürür. Və yaxud da kimsə görsən, qurşanır içkiyə. Düşünür ki, mən içki ilə özümü rahatlıq tapacağım, sakitləşdirəcəm və yaxud da siqaret çəkməklə, yaxud da kimisə də dediyimiz kimi intihar etməklə, özünü öldürməklə. Əksinə, o cürünü etməklə onlar elə bilirlər ki, bu kədərdən, bu sıxıntıdan qurtaracaqlar. Amma əksinə, insan bunları etməklə öz başına gələcək bəlaların, müsibətləri daha da böyütmüş və daha da artırmış olur. Və o imtihandan da, o sınaqdan da qurtarmış olmur. Həmçinin, qardaşlarım, bu faydalardan, yəni qədərə iman etməyin faydalarından, yəni insanın kədərlənməməsi, yəni başına gələn o imtihanlar, sınaqlardan görə kədərlənməməsi və həmçinin də sevinməmək. Və qeyd edilir ki, burada Allah Taalanın ayətindəki Hədid surəsində yer üzündə baş verən və sizin öz başınıza gələn elə bir müsibət yoxdur ki, biz onu yaratmamışdan əvvəl, yəni lövh-i məhfuzda deyir, qeyd etmiş olmayalıdır. Bu Allah üçün çox asandır. Bu sizin deyir, əlinizdən çıxana kədərlənməməyiniz və sizə verilənə görə sevinib qürrələnməməyinizə görədir.
itirdiklərinizə görə peşmançılıq çəkməməyə, başınıza gələnlər, yəni o sevindirici bir şey, yaxud Allah tərəfindən bir neymət, mülk verildikdə ona görə qürrələnib, sevinib, Allah Taalaya qarşı nankorluq etməmək. Necə ki, Allah Rasulü bizdən əvvəlki ümmətlərdə o üç nəfərin, İsrail övladlarından olan üç nəfərin hekayətini danışır, hansı ki, biri kör olur, biri keçəl olur, biri də cüzəm xəstəliyini tutmuş olur. Yəni, onlar üçü də kasıbın biri idilər, heç bir şeyləri yox idi. Lakin Allah Taala onlara var, dövlət, hər bir şey verdi. Yəni, bu var dövlət onlara veriləndən sonra onlar nə etdilər? O ikisi, cüzəm xəstəliyini tutulanla o keçər. O dedi ki, nə danışsan, deyir, bu mənə deyir, ata babamdan qalır. Halbuki heç nə yox idi, ağzından ölürdü. İnsanlar onlardan uzaqlaşmışdılar. Obursu xəstə idi, cüzəm xəstəsi, insanlar ondan uzaq durur. Çünki cüzəm xəstəli elədir ki, keçirdidir. Hamı ondan tərk eləmişdi, heç bir şey yox idi. Allah-u Teala lütf etdi, ona hər bir şey verdi, deyir, yox, bunu deyir, mənim ata-babamdan alın. Elədir. Nə qədər təkəbbürlü, varlanmış insanlar var, hansı ki, keçmişini unudurlar. Hardan gəlib, necə gəlib? Birdən-birə varlanıb, əlinə pul gəlib, deyir, nə danışsan, deyir. Hamısı mən özüm qazanmışam. Əziyyət çəkmişəm, deyir. Ona görə də Allah-u Teala buyurduğu kimi, bu sizin əlinizdən çıxana görə kədərlənməməyinizə və sizə verilənə görə sevinib, qürrələnməməyiniz üçündür. Ona görə də deyir, insan özü ilə fəxr etməkdən, özü ilə xoşlanmaqdan deyir, həzər etməlidir. Çünki insanın istədiyinə nail olması Allahın ona verdiyi nimətdir. İstərsən də o elm olsun, istərsən də olan hər hansı bir var, dövlət olsun və yaxud da hər hansı bir səviyyə çatasan, bir yerə çatasan ki, insanlar sənə hörmət edirlər, səni dinləyirlər. Sən onu həmişə yadında saxlamalısan ki, bu sənin özündən deyil, bu Allah Taala tərəfindəndir sənə. Ki Allah Taala sənə lütf eləyib, bu neyməti sənə bəxş edib. Ki sənə insanlar dinləyirlər, insanlar sənə qulaq asırlar. Və yaxud da Allah Taala tərəfindən sənə bu qədər var, dövlət verilib. Və bu neymətin də qarşılığında insan daima Allah Taala şükür və həmid etməlidir ki, Allah Subhanahu və Taala da bu neymətləri nə etsin? Artırsın. Bu neymətləri artırsın. Həmçinin faydalarından, qəza və qədərə iman etməyin faydalarından, qəza və qədərə iman gətirən bir kimsə heç kəsdən qorxmaz. Heç kəsdən qorxmaz. Necə ki, Allah Taala buyurur ki, elə isə bir söyləyin görə, əgər Allah mənə bir zərər toxundurmaq istəsə, sizin Allahdan qeyri-ibadət etdikləriniz onun o zərəri aradan qaldıra bilərlərmi? Və yaxud da əgər mənə Allah bir mərhəmət əta etmək istəsə, onlar onun mərhəmətinə mani ola bilərlərmi? Mənə təkcə Allah kifayət edər. Bu, Allah Rasulü Muhammed s.ə.v-in Allah Taala onun barəsində nazil etdiyi ayətlərdədir. Və necə ki, İbn Abbas'a nəsiyyətində də onu deyir. Əgər deyir, bütün insanlar bir yerə toplasınlar, sənə ziyan versinlər, Allahın yazdığından artıq sənə heç bir şey eləyənməzlər. Və yaxud da xeyir vermək istəsələr. Allahın yazdığından artıq sənə heç bir xeyir bəxş edə bilməzlər. Və deyir ki, qul hər bir şeyin Allahdan gəldiyini bildiyinə görə yalnız Allahın hüzurunda qorxur və Allah Taaladan qorxar və ona qarşı təqvalı olar. Ona qarşı təqvalı olar. Və bilirsiniz ki, İbn Teymiyyə rahimahullah Allah yolunda dəvət etdiyinə görə insanları şirkdən, küfürdən, bu bidətlərdən çəkindirdiyinə görə nə qədər ona işgəncə və əziyyət veriblər. Təvəssül mövzusunda, Allahın isimləri, sifətləri məsələlərində görün nə qədər o insan həbsxanalarda yatıb və yaxud da İmam Əhməd rahimahullahı götürün. Quran-ı Kərimin Allahın kəlamı yoxsa məxluq olması mövzusu o vaxtda daha geniş yayılmışdır. Və ona görə nə qədər o insan həbsxanalarda yatıb. Və İbn Teymiyyə rahimahullah həmişə deyərdi ki, həqiqətən də dünyada bir cənnət vardır ki, kim o cənnətə girməzsə axirətin cənnətinə daxil olmaz. Ona görə deyir ki, düşmənlərim deyir, mənim də deyir, nə edə bilərlər? Mənim cənnətim mənimdir qəlbimdədir. Hara getsəm, o da mənimlədir.
məndən ayrılmazdır. Ona görə də İbn Teymiyyə rahmehullah həbsxanalarda olsa da belə, həbsxanaya salsalar da ona, orada onu cürbəcür imtihanlara, sınaqlara məruz qoysalar da belə, Allahdan qorxduğu üçün, təqvalı olduğu üçün Allah Subhanahu taala onu uzatdı. Allah taala onu qorudu. Bugünə kimi insanlar oxuyur onun kitablarını və ona deyirlər ki, Allah rəhmət eləsin, Allah onun günahlarını bağışlasın. Allah Subhanahu taalanın rəhmətidir, mərhəmətidir dəyərli qardaşlar. Allah taala istədiyini ucaldır. Və heç kəs ona heç bir şey eləyə bilməz. Həmçinin faydalardan dəyərli qardaşlarım sonuncu deyilir ki, qəza və qədərə iman etməyin insanın günahlarının təmizlənməsinə səbəbdir. Çünki Allah Taala'nın o qədəri ki, qəzası ilə, yəni sənin başına ki bir müsibət, imtihan gəlirsə və insan buna səbr edirsə, Allah Taala onu təmizləyir. Necə ki hədisdə zikr olunduğu kimi deyir ki, mömini deyir, nə yorğunluq, nə xəstəlik, nə əzab-əziyyət, nə rahatsızlıq, nə üzüntü, nə kədər, nə sıxıntı. Yəni bunların heç biri deyir, maraqlandırmır. Onu maraqlandıran Allahın bunlara səbr etdiyinə görə onun günahlarını təmizləməsidir. Bütün bu şeyləri səbr etdiyinə görə Allah Taala onun günahlarını təmizləməsidir. Və İbn Məsud radiyallahu anh bir günləri qızdırmadan əziyyət çəkən Rasulullah s.ə.v. yanına daxil olur və deyir ki, ya Rasulullah, bu xəstəlikdən nə çox bir izdirab, yəni əziyyət çəkirsən, Allah Rasulü buyurur ki, bəlidir, mənimdir xəstəliyim, sizdəndir iki nəfərin çəkdiyi izdirab kimidir. Yəni Allah Rasulü, yəni bizdə əgər qızdırma olursa, Allah Rasulündə bilin ki, o iki nəfərin qızdırması kimidir. İki qat şiddətdə olub. Peyğəmbər sallallahu əleyhi və səlləm həmişə belə olub. Yəni ümumiyyətlə yəni peyğəmbərlərdə belə olub. Yəni iki qat olub onda. Və sonra Allah Rasulü buyurur ki, Rasulullah sallallahu əleyhi və səlləm buyurur ki, bu ona görədir ki, sən bu xəstəliklərdən iki qat əcr qazanırsan. İbn Məsud deyir. Deyir ki, bəli, bu belədir. Deyərək sonra buyurur ki, hər hansı bir müsəlmanın başına bir xəstəlik, bədəninə batan bir tikan olsa da və buna görə səbr etsə, Allah Taala bunun səbəbi ilə necə buyurur ki, o ağacdan deyir, yarpaqlar töküldüyü kimi onun günahlarını o cünə tökər. Onu nə edər? Təmizləyər. Əlhamdülillah, dəyərli qardaşlarım, həqiqətən də qədər mövzusu çox mühüm bir məsələdir. Yəni, çalışın bu barədə, həm də qardaşların dəstləri var, yəni girin, dinləyin, qulaq asın. Çünki məsələ elə bir məsələdir ki, insanı tamamilə rahatlayır. İnsan rahatlıq tapır qəlbində, sakitləşir ki, əlhamdülillah, nə baş veribsə, deməli, hər bir şeydə xeyir var. İnsan heç bir şeyə görə heyfslənməməlidir, pis olmamalıdır. Səbr edirsən, Allah subhanahu taala mükafatını verəcək. Onun xeyrini görəcəksən. Allah subhanahu taala dua edirəm ki, Allah taala bizləri eşidib faydalanan qullarını etsin. Amin. Bizləri böyüklü kiçikli günahlardan qorusun. Amin. Dünyada da və axirətdə də möhkəm bir kəlmə olan La ilahe illallah kəlməsi ilə sabit qədəm etsin. Amin. Və bizləri yalnız müsəlman olduğumuz halda bu dünyada görsün. Amin. Subhanaka Allahumma və bihamdik. Əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilayk. Allah razı olsun.